Futbolçuların meydançada 90 dakika az mükafatla vuruşdular, lakin azlıqlar qaldıqdan sonra komandanın ileride nesil çatmadı. Sonda məğlub oldu. Bilirsiniz, kuboktan elendik. Haksız bir şekilde elendik. Çok iki maçta Azal'a karşı çok güzel futbol oynamamıza rağmen iki maçta da Azal maçında maalesef güzel futbol oynamayan ama rakip seferinden istifade eden bir Azal kuboku geçti. Bugün de futbolcularıma dedim ki hayır, güzel futbol istemeden bugün 3 gol vacipti bizim için yani ve ne anlaştıysak şeyden önce taktiksel olarak çok büyük bir taktiksel savaş vardı bugün meydançada. Ne anlaştıysak futbolcularım onu yaptı meydançada. Dedim ki güzel futboldan ziyade bir galibe lazım bize yani. Vacipti çünkü bilirseniz Simuk da dün uduzmuştu. Bugün o 3 kal ile 6 kal Simuk'tan uzaklaşıyoruz. Ve o galibeyi almış olduğunuz için futbolistlerimi tebrik ederim. Ama özünüz görürseniz ki psikolojik faktör ortaya çıktı. Stres ikinci hissede bir nefer fazla kölekle oynuyorsan, öz meydançada oynuyorsan yine panika yapıyorlar futbolistler. Fermail boş kapıya vuramadı. Ama Gence Kumandası'nı tebrik etmek isterim. Çünkü Fuat Melim hakikaten çok ciddi, hürmet edilecek bir kumanda kurulmuş yani. Bir Ceyfun Sultanoğlu'la bir liderle, bir Azer Mehmetoğlu arkada bir liderle, bir Samir Zergeroğlu'la yaratıcılıkla yani. Bu kumanda zaten özünü subut eyledi. Bence ilk altılıkta kalabilecek kapasite de bir kumandayı bulduk biz Turan olarak. Ama hayiş ederim, gelin düzgün danışak. Ben gelmeden önce 19 maçtan 12 kal toplamıştı Turan. 19 lig maçından 12 kal. Şimdi 4. maç ve 6 kal. Yani 3 maç önerdi, 1 Moik, uduzduk Bakü'ye, uduzduk Karabağ'a, geldik vurduk Gence'ye. Şimdi 4 maçtan 6 kal topladık. Yani maç başına bu 1.5 kal düşüyor yani. Ama 19 maçtan 12 kal toplayan bir Turan Arda, indiki Turan Arda. Turan Azerkeşlerine teşekkür etmek istiyorum. Bana inandıkları için, özünüz görürseniz ki Şensoy sürekli bağırıyorlar, tezahürat ediyorlar. Bana inansınlar, 2004-2005 ilindeki Turan'ın temelleri, yaratılmanın temelleri yavaş yavaş atılıyor. Ama bu asan olmuyor, bu pulla oluyor, yakışık futbolistlerle oluyor, sabırla oluyor. Onlara da teşekkür ediyorum, futbolistlerime teşekkür ediyorum. Gence futbolistlerini 10 neferle ikinci hissede, sanki 11 neferle kimi oynadılar. Onları yürekten tebrik ederim ikinci hissede. Gol vurabilirlerdi bize. Ve 3 kal aldığımız için sevinçliyiz ve önümüze bırakıyoruz yani. Hər kim əsrin oyunla bağlı fikirlərini öyrəndi. İndi isə verilişin əvvəlində qeyd etdiyim kimi əvəz edicilərdən ibarət Gəncə komandası Lənkəranda yerli Xəzər klubunun qonağı olub. Bu görüşdə Gəncəli futbolçular döyüşkən heçlərlə dönüblər. Bir xalla izləyək birlikdə. Əvəz edicilərdən ibarət Gəncə komandası səfərdə Lənkəranın Xəzər klubu ilə görüşüb. Lənkəran Olimpiya İdman kompleksinin futbol meydançasında baş tutan görüşdə qolsuz heç-heçə qeydə alınıb. Ancaq bu nəticəyə Gəncəlilərdən çox məhz Lənkəranlı futbolçular seviniblər. Çünki 90 dəqiqə ərzində bir neçə dəfə fərqlənməyə yaxın olan Gəncə sonda hesab aça bilməyib. Əsas heyətdən Renat Sultanov və Ramal Hüseynov da əvəz edici komandaya bu görüşdə kömək edib. Məhz onların sayəsində meydanda böyük üstünlüyə sahib olan gənclər daim rəqib qapısını top atəşinə tutublar. Elçin Seyidov, Elxan Əzizov, Vüsal İbrahimovun və Elmar Əhmədovun zərbələri təhlükəli alınsa da hesabda özünü əks etdirməyib. Əvəz edici heyətlər arasında keçilən Azərbaycan çempionatının 23-cü turunda qeyd alınan nəticələr belədir. Neftçi Bakı 2-4, Inter Turan 3-2, Simurq Muğan 0-1, Xəzər Lənkəran Gəncə 0-0, Qarabağ Moik 1-2, Azal Qəbələ 3-1. Keçilən 23 turdan sonra 52 xala malik Bakı vahid liderdir. Turan 45 xalda 2-ci pillədə qərarlaşıb, 44 xala malik Qəbələ 3-cüdür. Ondan bir xalas toplamış Azal 4-cüdür. 37 xalla Inter 5-ci pillədə qərarlaşıb. 6-lığa çətinliklə düşən Neftçi isə 33 xalla 6-cı pillədədir. 7-ci pillədə Muğan qərarlaşıb. Gəncənin Eynallı komandası 28 xalla 8-ci pillədədir. Mərkəz Ordu İdman klubu 24 xalla 9-cudur.
20 xala Malik Qarabağ 10-cu pillədədir. Lənkəran Xəzər klubu 15 xalla 11-ci, 4 xalla Simurq 12-cidir. Görüşün maraqlı anlarını izlədik. İndi isə Təbriz bayaqdan da yəni baş məhdədi İmam müəllim və mən danışırıq, müzakirə edirik oyunu. Sən isə espressoğa cavab verməmsin. İndi isə sənin növbəndir. Oyun haqqında nə deyərdin? Yəni Lənkəranda Xəzərlə görüşdünüz və heç-heçə qeyd alındı 0-0. Oyun haqqında fikirlər necə nədir? Oyun haqqında onu deyə bilərəm ki, biz oyun başlayandan axıra kimi Lənkərandan açıq aydın güclü oynadıq. Təsir ki, qovura bilmədik. Bu oyuna yaxşı hazırlaşmışdıq. Demək olar ki, qol momentlərimiz çox oldu. Təsir ki, istifadə edə bilmədik. Yəni, bunu onunla əlaqələndirmək olarmı? Komandada sırf hücum mövqeyində oynayan futbolçu yoxdur. Sırf hücumçu qıtlığı var komandada. Haradasa demək olar ki, var. Sırf bir hücumçu həmişə hücumda oynamır. Ya kapitanımız Elçin ya hücumçu oynayır, ya pozaşnik oynayır, ya da İlxan. Həmsin elə hücuma qoşulur. Sırf hücumçu yoxdur. Sırf hücumçu kimi oynayan komanda oyuncusu yoxdur. Bəs rəqibin oyununu necə dəyərləndirirsən Təbriz? Yəni birinci hissədə daha çox sən meydandaydın, özünü müdafiədəydin. Rəqibin hücumlarını qarşılayırdı. Birinci hissədə daha çox hücum etdilər yoxsa ikinci? Rəqib sadəcə ilk 10 dəqiqəni bizə demək olar ki, müqavimət göstərdi. Topla demək olar ki, arxadan çıxa bilmirdilər. Açıq-açdın üstünlük diyorlardan. Bir neçə imkanları oldu onların? Düz onların bir-iki imkanı oldu. Amma bu ancaq birinci hissədə baş verdi. Birinci hissənin ilk 10 dəqiqəsi demək olar ki, oynadılar. Təzyiq göstərdilər. Bu təzyiqlə əlaqələndirmək olarmı sənin aldığın sarı vərəqəni? Yəni təzyiq, orada bir qədər sinirli görsənirdin. Yəni qırmızı vərəqə də ala bilərdin. Qırmızı vərəqə də ala bilərdim, amma bu hakim mənə olan təzyiq idi. Hakim bir-iki episodda düzdü bizim cərmələri vermədi. Onların hücumçusunu da mənə ayağıma vurdu. Onu da görmədi. Buna hakim danışdım bu zərbələrə görə. Mən düşünürəm ki, ona görə mənə sarı kart verdi. Yaxşı ki, ardından qırmızı kart vermək istəyirdi. Yaxşı ki, vermədi. Məhəmməm, ümumi, yəni əvəz edilən baş məhdisi sizsiniz. Yəni, ümumi komandanın cari mövzusunda çıxışını necə dəyərləndirirsiniz? Yəni, rahatsızmı komandanın hal-hazırda tutduğu mövqeydən və nümayiş etdirdiyi oyundan? Tutduğu mövqeylə razılaşmıram. Nəyə görə razılaşmıram? Yəni, əgər başdan başlasa, biraz vaxt gedər. Çünki biz ilk dəfə, yəni artıq ki, 4 il futbolsuzluq, əsasən bu cavan futbolçulara biraz çox təsirini göstərdi. Bizdə plus da, yəni biz Federasiya ilə, PF ilə bizim anlaşılmamazlıq olmuşdu. Bəs sən necə dəyərləndirirsən komandanın çıxışını Təbriz? Yəni, cari mövsümdə ümumiyyətlə necə oynuyorsun? Əlbəttə ki, bu təvəllüd məsələsi bizə çox altırdı onda. Təvəllüd məsələsini biləndən sonra komanda çox gözəl oynadı. Özünə gəldi. Özünə gəldi. Güclü komandalarda məğlub elədik. Özdə elə komandalar oynadıq ki, bizim heyətdə millidə oynayan oyuncuları yoxdur. Amma elə komandalar vardı ki, 6-7 oyuncusu, milli komandanın oyuncusuydu. Biz elə komandaları da məğlub elədik. Bu onu göstərir ki, bu əvəzli heyətdə bəzi futbolçular var ki, onlar bir az da təcrübə qazanaraq əsas komanda oynaya bilərlər. Gəncə, ümumiyyətlə Təbriz, yəni bu əvəz edicilərdə baxanda, yəni yeganə demək olar ki, bir neçə klub var ki, gənclərə üstünlük verir və yerli futbolçulara üstünlük verir və onlardan biri də Gəncədir. Yəni, sizin baş məhsiniz gənclərə üstünlük verir və yerli futbolçulara. Yəni, bu da sizə bir növ üstünlükdürmü? Özünüzü göstərəsiniz, yəni